Salam, niye mən yenə də əsəbiyəm? Əsəbi olaram da. Qarşıma yeni bir tip çıxdı. El yeni deyil, köhnədir, sadəcə mən onu belə qələmə verdim. Gəlin biraz ondan danışaq. İnstagrama girib açıq qız profili görən kimi, onun içində balaca pick-up master oyanır. Tutayamsa. Orqanizmin bütün kişi hormonları işıq sürəti ilə bədəninin ekvatorial zonasına düşür. Beynini rubinlikdən söndürürlər. Və sindromlar başlayır. Ağzından su axır. Göz bəbəkləri böyüyür. Əllərdə əsmə. Paranoik gülüşlər. Diagnozu isə spermatoksikoz. Ağzından çıxın bilə, tamatın anası bahisi var. Homo sapiens olur homo erectus. Fahişe de bu. Bu da fahişe. Bu da fahişe. Yox, fahişe. Sop. Fahişe elə sənsən. Üzümü tutup bütün homo erectuslara demək istəyirəm ki, acı olun, amma kişi olun.